Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin təsdiq etdiyi plana əsasən, bugündən Azərbaycan ordusunda qoşun növlərinin cəlb edilməsi ilə əməliyyat taktiki təlimləri keçiriləcək. Müdafiə Nazirinin rəhbərliyi ilə reallaşacaq təlimə 10 min nəfərə də şəxsi heyət, 100 ədək tank və digər zirehli texnika, 200 ədək müxtəlif çaplı raket və artilleriya qurğusu, reaktiv yayılım ateş sistemi və minatanlar, 30 ədək hərbi aviasiya və müxtəlif təyinatlı pilotsuz uçuş aparatları cəlb olunacaq. Dağlıq meşə və çətin reliefli ərazilərdə keçiriləcək təlimlərdə vətən müharibəsində qazanılan döyüş təcrübəsi nəzərə alınmaqla əsas diqqət qoşunların idarə olunması, döyüşə hazır olma vəziyyətinə gətirilməsi və yenidən qruplaşması, o cümlədən ümumqoşun birlikləri, raket və artilleriya qoşunları, aviasiya xüsusi təyinatlı qüvvələr arasında döyüş uzlaşması və qarşılıqlı fəaliyyətin təkmilləşdirilməsinə yönləndiriləcək. Martın 18-nə də davam edəcək təlimlərdə qoşunlar terrorçu dəstələr, həmçinin qanunsuz silahlı qruplaşmaları ilə mübarizə və antiterror əməliyyatları üzrə tapşırıqları icra edəcəklər.